studiyamızın qonağı mədəniyyət yazarı Vasif Ayandı. Xoş gəlmisiniz Vasif bəy. Xoş gördük. Bugün Sovet ənənələrindən danışırıq. İstəyirəm elə ilk olaraq onu soruşum. Sovet ənənələri canlıdırmı? Əgər canlı deyilsə, Sovet ənənələrini nə vaxt itirəcəyik? Bəlkə heç itirməyəcəyik? Mən düşünürəm ki, biz bu ənənələri itirməyəcəyik təbii ki, amma Sovet ənənələri canlıdır. Bax, bugünlərim günümüzdə biz Sovet filmlərinə, Sovet mədəniyyətinə çox böyük dəyər veririk. Mən Sovet filmləri deyəndə bu MDB dövlətlərində, yəni Rusiyada, Azərbaycanda və digər ölkələrdə çəkilmiş filmləri nəzərdə tuturam. Baxın, bugünlərim sosial şəbəkələrdə, yəni platformalarda Sovet dövründə çəkilən filmlər daha çox deməli, müsbət keyfiyyətlə qarşılanır. İnsanlar necə onu təbliğ edirlər, necə paylaşırlar. Biz Sovet dövründən ən yaxşı ənənələri təbliğ etsək, bu faydalı ola bilər. Yəni, bugünlərin bizim yeni nəsil kinoya gələn insanlar bəzən bu sərhət yaradır bunların arasındakı. Yox, köhnə nəsildən tamamən qopmaq lazımdır. Biz yeni gənclər, yeni bir dünya yaratmaq lazımdır. Mən özüm də gənc özümü hesab edirəm, amma yeni dünya yaratmaq üçün keçmişdən qopmaq olmaz. O dövrün ən yaxşı keyfiyyətlərini götürmək lazımdır. Biz Sovet dövrü deyəndə, mən Sovet dövrünün mədəniyyətini, ədəbiyyatını, incəsənətindən danışıram və bu ən belə deyək, prestijli, ən gözəl bir dövr olub həqiqətən də. Sovet dövründə böyüyən, tərbiyə alan uşaqlarla indiki uşaqlar arasında hansı fərqləri görürsünüz? Çox böyük bir fərq var. Yer və göy qədər. Çünki Sovet dövründə böyümüş uşaqlarda həqiqətən də o dövrün təhsili, mədəniyyəti biraz fərqli idi. Dünya görüşü başqaydı. Kitaba maraq var idi və bu günlər məsəl üçün biz kitaba marağı o formada görmürük. Amma dövrdə balaca uşaqlar artıq çox belə deyək, böyük yazıçıların Hugo'dan tutmuş, nə bilim, Dreiser-ə qədər, Çexova qədər artıq oxumuşdular. Məsələn, biz isə biz bu yazıçılarla sonrakı illərdə tanış olmuşuq. Amma o dövr bunu yetişdirdi. Çünki birincisi internet dövrü deyildi. Məsələn, internet dövrü təbii ki yaxşıdır ki, texnologiya inkişaf edir, gənclər, nəm Elon Musk, nəm yeni dünya yaradır özü üçün, amma nə var? Ortada ənənə, ortada bir model yoxdur, fikir verirsiniz. Yəni, bir keyfiyyət görmürəm mən. Yəni, biz öz dünyamızı gözəlləşdirdikmi, yəni yeni bir dünya axtarışına çıxmışıq? Yəni, bizim dünyada zaten yetər qədər problemlər var. Sovet dövründə böyüyən uşaqlar çox mədəni idilər, çox düşüncəli, çox keyfiyyətli həyata yanaşma qabiliyyətləri var idi. Bugünlərim çox təəssüf ki, mən o təəssüratı ala bilmirəm. Mən özüm də Sovet dövründüm, qismən, mənim 42 yaşım var, qismən yaşamışam, uşaqlığım biraz məktəb dönəmi düşmüşdür. Amma mən fikirləşirəm ki, Sovet dövründə olan mədəniyyət, təhsil, incəsənətə olan sevgi, teatra sevgi, yəni insanlar axın-axın teatra gedirlər. Bugünlərim teatr mədəniyyəti bizə formalaşmıyor. Çox nadir hallarda biz kollektiv şəkildə teatra gedirik. Düzü, mən ətrafımdan gedirəm, hər həftə teatrlar deyəm, amma mən orada digər insanları görmürəm. O ki, qaldı, məsəl üçün, nəqliyyatda. Mən nəqliyyatda kitab oxuyuram. Mənim ən yaxşı kitab oxuduğum vaxt oradadır. Çünki orada nəqliyyat əlverişlidir, sizcə kitab oxumaq üçün. Çünki mən əgər bir saatlik trazda yol gedirsən, mən görürəm ki, hamı belə pis çıxmasına gözünü zilliyib pəncərədən baxır, boş-boşuna baxırsan da. Yəni, onu mən elektron nəsə də oxuya bilərəm və mütləq şəkildə kitab oxumaq. Kitabı hiss eləmək daha yaxşıdır. Onun iyi, ətri, qoxusu, hissiyatı var da. Mən onu çox rahatlıqla oxuyuram. Düzü, bəzi adamlar deyir ki, insanın gözünə ziyandır. Yox, sən o bir standart qaydada tutsan, o sənin gözünə zərər olmayacaq. Ona görə də nəqliyyatda mən burada müraciət edirəm ki, boş-boşuna, mən baxıram ki, əksər insanlar belə iqra oynayırlar. Valla, bir kitab, bir hekayə oxusan, o sənin qazancındır. Sabahların bir insan arasına çıxanda danışmağa sözün olsun. Yaxşı, bəs Sovet mədəniyyətini, bu çox təriflədiyiniz mədəniyyəti gənc nəslə uşaqlara necə ötürmək olar və siz özünüz öz qızınıza necə ötürürsünüz? Biraz Sovet mədəniyyətini gənc nəslə ötürmək çətin məsələdir. Çünki onlar keçmişlə çox barışa bilmirlər. Keçmişi biraz, keçmişin qalığını, deyilə keçmişin qalığıdır bu, qəbul edə bilmirlər. Amma mənə gəlir ki, onlara müsbət detalları taparaq, belə deyək də, zərgər dəqiqliyi ilə onları ötürmək lazımdır. Mən qızım, bəli, mən qızım düzü indi çox müasirdir. O, bu dəqiqə, yəni Koreya, Yaponiya, nəm onların mədəniyyəti ilə maraqlanır edir. Amma mən, məsəl üçün, o uşaq vaxtı, o ənənə qalıb axı, mən ona qoyurdum, deməli, ekranda Sovet filmlərindən, Sovet cizgi filmləri bilirsiniz ki, çox baxımlı olub. O baxırdı, düşünürdü, o balaca ağlı ilə dərk edirdi bu filmin mövzusunu. Hətta Məhəbbət və Göyərçinlər filmi var. Belə baxanda uşaq filmi deyil ki, o, məsələn, baxanda orada bir detal var idi, orada
ata ilə oğul arasında bir konflikt yaşanmışdı. Həmən o detalda o bir də baxdım ki, mənim qızım hönkür-hönkür ağlayır ki, o oğul niyə atasının cavabını qaytardı, yəni kobud qaytardı da, niyə atasına beləncinə reaksiya verirdi. O ağladı, mən onu kirdə bilmirdim. Çünki o filmdə o detal, demirəm bu travmaydı onun üçün, amma o hiss edir ki, valideyn övlad arasında belə münasibət olmalı deyil. Oğul ataya hörmət eləməlidir. Onu hiss elədi və kifayət qədər o filmləri baxırdı, öz-özünə təhlil edirdi. Günləm düzdür, o filmlərə o baxmasa da, 16 yaşı var, 11-ci sinifdə oxuyur, amma onun şuuru altında o qalıb. Bu sentimentallıq reallığı nə qədər əks etdirir? Axı, Sovet filmlərindəki mövzular reallığı əhatə edir. Yəni, günləri mənim sosial platformada, məsələn, İncəsənət TV səhifəm var, 50 mindən çox izləyici yığıb. Orada Sovet filmləri də var. Sovet dövründə çəkilən Azərbaycan filmlərindən söhbət gedir təbii ki, bizim öz filmlərimiz, çox gözəl filmlərimiz var. Amma o dövrün filmləri boş-boşuna çəkilmirdi, orada mövzu var idi. Həmin o mövzu gələcəyin də mövzusudur. Riyazanovun filmləri, Pamfilovun, Zaxarovun, Danielyanın filmləri, onlar həm də gələcəyin filmləridir. Kim deyə bilər ki, o filmlərdə, məsələn, Afonya filmi, 75-ci ildə çəkilib, amma bugünlərim Afonya təfəkküründə yaşayan insanlar var. Həyat onları müxtəlif mühitlərə atandan sonra o formalaşır. Görürsən ki, o qaynar çılğın insan döndü oldu bir dənə, nətər deyərlər, sadə, nətər deyə bir çarəsiz bir insana çevrildi. Çünki o həyatı doğru yaşamamışdı. Eləcə də onun Mimino filmi bugünləm dünyada şedevr hesab olunur. Onlar həm də gələcəyin filmlərdir. O filmlərdə o qədər detallar var ki, Karnaval filmi məsəl üçün. Karnaval filmində gənc qız böyük arzuları var. O incəsənəti kənddən gəlir ki, incəsənətə daxil olsun, aktrisa olsun. Amma sonunda qəbul ola bilmir və gedir olur nə? Kimsə uşağın dayəsi olur, nə gedir, kimsə evin silir, qabları yuyur, pul qazanır. Və göstərir ki, insan hər zaman qəhrəman ola bilməz. Yəni insan həyatda məğlub da ola bilər. O xəyalları idi ki, o aktris olmaq istəyirdi, o məşhur olmaq istəyirdi, dünyaya tanınmaq istəyirdi. Amma reallıq həm də bu var axı. Reallıqda biz hamımız qəhrəman deyilik ki, biz məğlub da oluruq da həyatda. Ona görə demək bu film nədir? Müasir filmdir. Bu gələcəyin filmidir həm də. Sovet dövrünün kollektivçilik üzərində qurulmuşdu. Bu indi isə biz fərdi dünyada yaşayırıq. Bu ikisi arasında tarazlığı necə gözləyib, həm də o Sovet ənənələrini özümüzdə birləşdirə bilərik? Fərdi tərəfi mən deyən deyim, təbii ki, insanın fərdi azad ruhda olması, öz qərarı, öz düşüncəsi olması yaxşı bir şeydir. Öz fikirləri olur. Məsəl üçün, bugünlə bizim gənclər arasında da var, istedadlı insanlar, filmlər çəkirlər, müəyyən şeylər. Mən onları danmıram. Amma kollektivçilik biz deyəndə, məsələn, Sovet dövründə bəli, hər sahədə o var idi da, kolxoz sistemində də var idi, kinoda da var. Kino kollektiv sənətidir, düzdürmü? Aha. Bugünlərin bir nəfər, məsəl üçün, deyək ki, operator kömək eləyən adam yoxdursa, o iş getmir da, yəni işçi yoxdursa filan. Amma biz bugünlərin onu ixtisara salırıq, deyək ki, bu artıq pul verilməsin, çəkirik. O problemi sonra filmdə görmək olur. Amma Sovet dövründə belə deyildi. Operatorun da assistentləri vardı, rejissorun da, senaristin də, qrimyor 5 nəfər idi. Biz də bir nəfər tuturuq ki, o bəs eləyir. Bu elə hər şeyi görsün. Öyle deyildi. Hər kəsin öz qrimyoru var idi. Hər kəsin, ona görə kollektiv, görürsünüz, pambıq sistemində. Necə pambıq yığılırdı, təhvil verirdi. O kolxoz sistemində, nə bilim, fəhlələr zavodlarda iş gedirdi falan. Mən deyim, görürsünüz, hər bir işin zəhməti var. Deyirlər ki, o hamı basırdılar, işlədirlər, fəhlətçilik. İnsan evində çörək aparırdı da. Hələ hamı alim olmaz ki, hamı mədəniyyət xadimi olmayacaq ki, hamı müxtəlif işlər görməlidir. Kollektiv iş görülürsə, bir yerdə kollektiv iş varsa, o keyfiyyətli iş olacaq. Amma kollektivdə bir dənə çıxar varsa, görürsün ki, o iş gedir bada. Özümüz bunun deməli, təsvir edirik də hamımız. Ona görə də kollektiv, mən işini də dəstəkləyirəm. Fərdi də ola bilər. Əgər fərdi bu insanın unikal bir insandırsa, bunun yetəri qədər savadı, bacarığı varsa, dünya görüşü genişdirsə və bu adamda bir nə bilmək, dahili qabiliyyəti, bu tüm kollektivi arxasınıca daşıya biləcək gücdədirsə, tamam, olsun belə bir insan, mən onun əleyhinə deyiləm. Bəzi Sovet filmləri öz ideoloji yanaşmalarını əks etdirir. Bəs bu ideoloji tərəf bizə hardasa manipulyasiya kimi təsir göstərə bilməz? İdeoloji yanaşma deyəndə, məsəl üçün, adətən mənə deyirlər ki, mən çox mübahisələrim oldu belə. Mən onlara izah edirəm ki, Sovet dövrünün ideologiyasını çox təbliğ eləmək, Sovet dövründə biz bu dövrdən qurtulmuşuq, mən bu dövrdən qurtulmaq, o yaxşı cəhətləri mən danmıram.
Mən dediyim nədir? Mən dediyim odur ki, Sovet dövründən müsbət keyfiyyətləri saxlamaq lazımdır. Aha. Sovet dövründə ədəbiyyat güclü idi, mədəniyyət güclü idi, incəsənət güclü idi. Günlərim sosial şəbəkədə, baxın bizim televiziyalarda, efirlərdə çox bəzən əlaqəsiz verilişlər var. Bu bunların hamısı orada necə tənqid olunur. Yüzlərlə insan tənqid edir. Sovet dövründə aid olan bir veriliş adi bir bizim diktorun çıxışı paylaşılanda inanın ki, orada bir nəfər adam yazmır ki, bu adam məsəl üçün bayağı danışdı. Heç bir şey, çünki peşəkarlıq var idi da. Peşəkarlıq var idi. Və Sovet dövrünün ən yaxşı keyfiyyətləri təbliğ olunmalıdır. Bu günləm kitaba maraq təbliğ olunmalıdır. Bu Sovet dövründə var idi mi? Metroda biz o şəkillərə baxalım. Bütün metroda, avtobusda, yol gedəndə, köşklərdə hamı kitab qəzet oxuyur, qəzet səhifələyir. Mən bu yaxın illərə kimi qəzet alırdım. Həqiqətən də. Çünki bu bir ritual idi mənim üçün. Qəzet almaq, kitab almaq. Yəni bunun elektron belədir ki, sabah o silinə bilər, o saytda itə bilər. Amma qəzet səndə qalır, kitab qalıcı bir şeylərdir. Məsələn, mənim bu günlərim arxivim var. Mən onu 90-cı illərdən toplayıram. Bütün qəzetlərdən parçalar, məlumatlar toplamışam. Çarli Çaplin haqqında falan. Bu vaxtda elə illər öncə Mag məndən müsahibə götürüb, 10 il öncə. O, mən bu gün bilgimi ona baxanda artırıram. İndi o həmin o bilgi, axı mən onu axtarmaq üçün o qəzet bu dəqiqə, yəni o internetdən tapa bilməyəcəm axı onu. Başqa formada tapacağam da, amma 90-cı illərdə başqa məlumatlar var idi. Məsələ budur. Ona görə ideologiya deyəndə biz gəlin ən yaxşı şeyləri təbliğ edək. Ən yaxşı şeylər mədəniyyətini, incəsənətə olan sevgi, ədəbiyyat, uşaqlarımızı qoyub dünya görüşdə yetişdirək, onlara keyfiyyətli bir şeylər bəxş edək həyatda. Təbliğ eləmək ənənəni tutub saxlamaq deyil, sizcə də zamana buraxmaq lazım deyil. Zamana buraxanda zaman axarı üzrə gedir. Günlərim insanlar özü seçim eləməlidir ki, o hansı keyfiyyəti götürməlidir məsəl üçün. Amma baxın, günümüzdə bayağı şeylər daha çoxdur. Biz nə qədər bayağını təbliğ eləsək, insanların beyninə, şüuraltısına təsir eləyəcək. Ona görə də müsbət şeylər də təbliğ olunmalıdır. Mən Sovet dövrünün mədəniyyətini, incəsənətini təbliğ eləyirəmsə, mən bilirəm ki, burada mən mənfi bir iş görmürəm. Mən bilirəm ki, bundan mən bir 5 insan qazandım, o insan gedib sabah bizim köhnə filmləri də sevəcəkdir. Necə ki, bugünlərin bizim gün keçdi filmidir, o qızı tapın, nə bilim, arxadan vurulan zərbə, yəni 7 oğlu istərəm, bizim o qədər, bizim Cəbiş müəllim, o qədər gözəl filmlərimiz var ki, bunlar hamısı, bax, bir yaxud dediyimiz o kollektiv hesabına ərsəyə gəlmişdir. Biz ən yaxşı şeyləri təbliğ eləməyə borçluyuq. Bu bizim borcumuzdur. Mən əgər bunu bilirəmsə, mən niyə bunu təbliğ eləməyim? Ona görə də mən bu günlər səhifəmdə 50 mindən çox izləyici var. Hələ mən Facebookdan deyirəm, TikTokda da çoxdur. Və orada da mən ancaq ən yaxşı şeyləri təbliğ eləyirəm ki, qoy bizim cəmiyyətimiz, insanlarımız formalaşsın. O insanlarla mən danışanda, mən bilirəm ki, mən onlardan çox yaxşı ruh yaxınlığım var. Amma o olmayanda biz bir-birimizi başa düşə bilmirik. Mən demirəm ki, mən onlardan yüksəkdəyəm, amma onlardan bir şey öyrənə bilmirəm. Mən istəyirəm ki, mən onlardan da bir şey öyrənəm. Bugün mən öz səhifəmdə, mən özüm paylaşanda nəsə, o film haqqında kimsə nəsə paylaşırsa, mən də onlardan öyrənirəm. Biz qarşılıqlı bir-birimizdən öyrənirik. Bu ənənə ən yaxşı halda təbliğ olunmalıdır. Aha. Ona görə mən bugünkü gənclərə məsləhət görürəm ki, Sovet dövrünə aid olan ən yaxşı musiqilər, filmlər, əsərlər mütləq oxunmalıdır. Gəlin belə eləyək. Elə o ən yaxşı filmləri sizin dilinizdən eşidək. Bizə hansı Sovet filmlərini tövsiyə edirsiniz? Mənim çox böyük siyahım var, amma mən bu dəqiqə ardıcılığını deyə bilməyəcəm. Amma mən fikirləşirəm ki, müxtəlif filmlər var. Mən çox sevirəm Qaraj filmi. Bu film mənim bəlkə də bir 20 il, 30 il mənim meyumdan dəyişmir, belə deyək də. Çünki o filmdə o qədər o kollektiv insanların oturub bir-birinin o 4 dənə qaraj oğlunda mübarizə gedir orada ki, hamı bir-birinin belə deyək də, bugündən aktual bir söz var, torbasını tikmək ki, o 4 qarajı verək ki, yəni götürək, ən yaxşı adamlar, imkanlı adamlar götürməlidir. 4 nəfər kasıbı, deməli, neynirlər, atırlar ki, bundan götürək, özümüzə qazandıraq. Yəni o qaraj filmi, karnaval filmi, sonra Qaqrada bir qış axşamı filmi var. Mən çox sevirəm o filmi, çünki orada ata-qız sevgisi var. Sonra bir film var, Sonraki Söz. Bax, o film haqqında mən əvvəllər də danışmışam. Orada qaynata və kürəkən dialoqları var. Bir saat yarımdan çox qaynata və kürəkəndən söhbət gedir. Təsəvvür edirsiniz, onların bir-birindən münasibətlərindən. Əvvəl onlar bir-birini yaxşı tanımırlar, sonra bir-birləri bir yerdə qaldıqları müddətdə bir-birlərini kəşf edirlər, hörmət yaranır.
çox maraqlı söhbətlər edirlər, ədəbiyyatdan, teatrdan, yaradıcılıqdan. Bu filmlər, yəni deyirəm, insanlara bir şeylər verir. Sonra İtaliyanın ironiyası və ya həmiş təmizlikdir. İşdə məhəbbət macerası, Qaqrada qış axşamı, Karnaval, sonra Qaraş filmi. Bax, mən belə onun ən çox qıskandığım filmlərdəndir. Var, əslində çoxdur. Bir 30 dənə mənim beləncinə filmim var ki, mən toxunulmazdır. Onlar mən tez-tez baxıram. Və elə bir şey, onlar baxdıqca o belə ruhun ehtiyacını mən ödəyirəm. Vasif bəy, çox sağ olun. Sizi yaxından tanımaq bizim üçün çox xoş idi. Təşəkkür edirəm. Mən də sizə uğurlar dilirəm və düşünürəm ki, Sovet dövründən qalan ən yaxşı keyfiyyətləri gələcəyə daşımaq lazımdır. Bu yenə də 3 məsələdir. Ədəbiyyat, incəsənət və mədəniyyət. Maraqlı məlumatların vaxtıdır. Sovetlərin məşhur bir dayan kimi tərcümə olunan Upagadi cizgi filmi əslində soyuq müharibənin bir parçasıydı. Bu cizgi filmi Tom Jerry və Mickey Mouse kimi Amerika cizgi filmlərinə bir cavabıydı. Ölçə bilmədiyin şeyi idarə edə bilməzsən. Pew Araşdırma Mərkəzindən statistikaların vaxtıdır. 2022-ci ildə keçirilən bir araşdırmaya əsasən məlum olub ki, gənclərin 81% yeni mahnıları YouTube-dan, 61% isə Facebook-dan kəşf edir. Pew Araşdırma Mərkəzinin oktyabr ayı statistikasına əsasən məlum olub ki, hazırda dünyada 9 ölkənin rəhbəri qadındır və bu vaxta qədər BMT-yə üzv olan düz 60 ölkənin qadın ölkə başçısı olub. Ənənələr təbii seçmə prosesi kimidir. Zaman özü onları sıradan çıxarır. Ona görə də onları nə tutub saxlamaq, nə də qovmaq lazım deyil. Növbəti verilişlərdə sizlə salamlaşmaq üçün bugün sağollaşırıq. Hələlik!